terrorist, and he organized his attack point just here, on the exit of the tunnel. Ya onu çeker bir sonraki arkadaşlar. Bütün hərbiçilər hiss olunubdur ki, o, bütün komandaları ondan alırdı və karı deyirdilər və tez-tez alırdı. Saat təqribən 3-4 olardı, Ağdərə istiqamətindən onların xeyli canlı qüvvəsi, tankları, kamazları gəldi. Bu yaralıları indi maşına parırlar Xankənd istiqamətində. O yaralıları, kimlər ki yaralı da, ölənlər təbii qalıb, onlar bizim yaralıları təhqir edirdilər, bizi təhqir edirdilər, təhqirdən yaralarımıza vururdular, yaralı, təbii mən yaralanmamışım, yaralı insanların kirləcəyi əsas. Və maşının altından çıxıb, həmən o bizi istiqamətdən gövdən canlar əsas. Dalımca nə qədər güllələr bilərsə, qoşqaq üçün güllərinə, şıxay mən apazıyam. Daha da çox gəlirdi. Bütün saçımdan ayağıma qədər suyun içindeyiz. Soy məni bir 20 metr apardı. Demək bir ağacı şey gətirdi. Bu ağacın kökünün yarısı çayın içindədir, yarısı sahildə. Dalga məni... Thank you.
Mehdarda sən. Babam kadr vur. Yeah. T-Point.